Nəmim Qaraçuxurlunun həyat yoldaşı ilə bağlı arzusu. Ürəyimdə qalan arzularım var. Bəziləsi bilirəm ki, həyata keçəcək, bəziləsi isə arzu olaraq qalacaq. Axşam az xəbər verir ki, bu sözləri Meyxanaçı Nəmim Qaraçuxurlu 7 canlı proqramında deyib. Sənətçi həyat yoldaşı ilə bağlı arzusunu dilə gətirib. Qalan arzularımın qarşısını sənətim alır. Məşhurluğum, sənətə olan sevgim arzularımın üstünü örtür. Onlardan biri o idi ki, istəyirdim toyum bəy gəlin bir aradə olsun. Xanımımla rəqs edim. Ailə çərçivəsində görüntülənsin. Amma kişi toy etdim ki, ailə görüntülərim yayılmasın. Qeyddəki Namiq Qaraçoxurlunun toyu 2015-ci ildə olub. Onun bu nikahdan Sara adlı bir qız övladı var.